10-cu Sankt-Peterburq Beynəlxalq Birləşmiş Mədəniyyətlər Forumu başa çatıb. Sentyabrın 13-də 21-ci əsrin mədəniyyəti, suverenliyi yoxsa qlobalizm mövzusuna həsr olunan 10-cu Sankt-Peterburq Beynəlxalq Birləşmiş Mədəniyyətlər Forumu başa çatıb. Forumun Rusiyanın TASS İnformasiya Agentliyi baş direktorunun birinci müavini Mikhail Qusmanın moderatorluğu ilə gerçəkləşən yekun panel müzakirələrində Mədəniyyət naziri Adil Kərimlinin rəhbərliyi etdiyi Azərbaycan nümayəndə heyəti də iştirak edib. Rusiya Federasiyası baş nazirinin müavini Tatyana Golikova çıxışında bildirib ki, Sankt-Peterburq Birləşmiş Mədəniyyətlər Forumu onlarla ölkədə nümayəndələri bir araya gətirən mühüm mədəni hadisəyə çevrilib. Forma qatılan insanlara ənənəvi dəyərlərə əsaslanan inkişaf və əməkdaşlıq arzusu birləşdirir. Bu beynəlxalq tədbir mədəniyyətlər arası mübadilə və qlobal problemlərlə bağlı məsələlərin müzakirəsi üçün əhəmiyyətli platformadır. Forumun bütün iştirakçılarına minnətdarlığımı bildirirəm. Bağlanış mərasimində çıxış edən Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlu da forumun əhəmiyyətini yüksək qiymətləndirib. Səfir tədbir çərçivəsində Azərbaycan nümayəndə heyətinin səmərəli görüşlər keçirdiyini diqqətə çatdırıb, səfir çıxışında MDB dövlətlərarası humanitar əməkdaşlıq fondunun fəaliyyətinin genişləndirilməsini və müxtəlif ölkələrdən nümayəndələrin assosiasiyasına dəvət olunmasını təklif edib. Rusiya başnazirinin müavini Tatyana Golikova Polad Bülbüloğlunun təklifini dəstəklədiklərini bildirib. O, diplomata Azərbaycanın Rusiyadakı səfiri kimi diqqətə layiq işlərinə görə təşəkkür edib və Azərbaycan Milli Məclisinin deputatı kimi yeni fəaliyyətində uğurlar arzulayıb. Qeyd edək ki, sentyabrın 14-də forum çərçivəsində Ermitaj mükafatının ikinci təqdimatı olacaq. Sankt-Peterburq Forumunun Təşkilat Komitəsi və Dövlət Ermitaj Muzeyi tərəfindən 2023-cü ildə təsis edilən mükafat Rusiyadan və xaricdən iki aparıcı mədəniyyət xadiminə verilir. Bu ölkə mükafatçılardan biri Azərbaycanın Rusiya Federasiyasındakı səfiri xalq artisti Polad Bülbüloğludur.